Sinir sistemi tərəfindən idarə olunan protez amputasiyalı insanların təbii şəkildə yeriməsinə kömək eləyir. Yeni araşdırmalar göstərib ki, amputasiya edilmiş şəxsin öz sinir sistemi tərəfindən idarə olunan protez ayağın olması daha təbii şəkildə yeriməyə imkan verir. Yeni cərrahi əməliyyatdan keçən 7 nəfər dizdən aşağı amputasiya edilmiş, digərləri ilə müqayisə edilib. Əməliyyatdan sonra pasiyentlər ənənəvi amputasiya edilən insanlardan daha sürətli yeriyə, maneələrdən qaça və pilləkən daha tez çıxır. Bu cür amputasiyası olan insanlar protezi idarə etməkdə çətinlik çəkir. Protezin əza siqnalları robot nəzarətçilərə quraşdırılır. Bu əzaları həmçinin maneələri aşkarlaya bilən və onlara uyğunlaşa bilən sensorlar daxildir.